Haralısan Azərbaycanlı. Amma rus dilində danışırsan. Özü belə bir şey. Yəni rus dilində danışırsansa qıcırsan, rus dilində danışsansa qıcırsan. Bombasan. Amma haralısan Azərbaycanlısan. Konsertimiz zəng eliblər mənə. Əslan konsertində bilet var. Deyirəm, git mən də konsertində. Məcbur. Kim istəyirdiniz ki, sizə dil satsın? Eminəm. Bazarı satsın. Hala gətirə. Eminəm. Bizim bu iş qabağa getməməyinin ən böyük səbəblərindən biri də bu oldu. Hə, narkotik danmaz. Bəs, şor, repersənsə narkomansan. Hamı da yazır, özdə qız profilləridir də. Nolar direktə bax, nolar direktə bax. Bizə indi tutdum mən söhbəti. Əgər ayıb olmasaydıq, az bir vaxt içində, 4 ay içində bu qədər işi görə bilməzdik. Salam olsun, ey əhli! Biz o! Obrislər də belə bizi oradan izləyənləri və buradan izləyənləri salamlayıram. Sizi xüsusən salamlayıram, biletə pul verib gələnlər. Yəni, çox sağ olun, var olun. Sizi, siz simitsiniz. Siz 5 manat pulunuza qıyıb, gəlib burada oturub baxmışsınız, bəli. Normalda bir məşhur qonağımız, bir dənə də məşhur olmayan qonağımız olurdu. Bu gün bir məşhur qonağımız və bir məşhur da qonağımız var. Elə donusda necə yəni? Məşhur və məşhur olmayan qeyri-məşhur. Bundan qonu tanımırsınız, başa düşmədim, heç. Ya Allah, budur. Çox revi çıxma mənə də. Məni tanıyırsınız? Əsrqa tanıyırsınız? Şükür, davam eləyə bilərik. Bu verilişə davam eləyə bilərik. Mən tərk eləyəm. Yox, rahat ol. Bu gün ancaq seninlə söhbət edəcəm. 5 manat bu qayt. Neçə ildir birbirinizi tanıyırsınız? 2017-dən, 2012. Kimdir? Grime Clash-dan bayraq birbirinizdən. Nas? Grime Clash. Gerek bilər deyib, gerek etməyəcək. De, məsələ, elə adam var ki, mən onu 10 ildir tanıyıram, amma onunla, belə deyək də, yaxın ola bilmirsən, yol çıxa bilmirsən, çörək bölə bilmirsən. Amma elə adam da var ki, onunla az vaxtı tanıyırsan, amma onunla hər şeyi paylaşa bilirsən. Anında bizim bir dənə belə başlayanda sürətli tanıma testimiz deyilən bir şey var. Görək bir-birinizi nə qədər tanıyırsınız 2 il ərzində. Birinci Əsrxan haqqında soruşacağım, sonra Natan haqqında soruşacağım. Deməli, sualı verirəm. Üçə kimi sayıram, ikiniz də bir yerdə cavab verirsiniz. Əsrxanın ən sevdiyi yemək hansıdır? Bir. Ya Allah, bir. Bir, iki, üç. Sürhüllü. O adım deyəmirəm. Nə? Sürhüllü, zaktalı. Mən onu deyəmirəm. Bilirəm, amma deyəmirəm. Sürhüllü yeməyini bilirsən sən. Bilirəm, ha. Mən bilmirəm, bilmədiyim üçün yəni. Dostum da bir dəfə aparır üçün aparacağım, bu qış aparacağım. Hər il elə deyir. Bəli, aralarındakı... Üzə çıxdı. Əsrxanın ən sevdiyi rəng hansıdır? 1, 2, 3. Ağ. Qara, ağ, qara. İkisi də ağ, qara, ikisi də. Bu belli şiş verdi ya. Ağ istərsən, ağ ulduzsan, ağdır da. Vay istər amma qara. Ağ, qara deyildim mən. Ağ oldu, belə deyək də. İkimiz də ağı dedik, mən ağ, qara. İki rəngi, yəni, ən çox istədiyim, sevdiyim rəng. Düz sayaq bu cavabı. Yəni, hə. Çünki iki dənə ən çox, deyim mən, fikir versə səhifələrimdə, şəkillərimdə, çoxusu da ancaq ağ, qaradır. Bu sualı bilsən, mən deyəcəm ki, can buraçsız. Əsrxanın ayaq razmeri neçədir? Mən bütün qardaşlarımı bilirəm, bax, sayaram burada. 1, 2, 3, 48. İndi bu olmur, da bu döyür, de yəni. Bir razmir səhv deyər. Sən ayaqlarım balaca döyür. Sən də ki, 46 deyək. Deyən ne tələs bizi? Mənim gözümə balaca görsədə var. 42 razmir, mən normal standartlara uyğun. Mənim şalvar razmirimdə, kopta razmirimdə, ayaq razmirimdə. Xahiş eləm, kök insanların xətrinə deyməyəm. Nə, yəni bu... Mən kompleksim yoxdur, rahatım. Hə, yox, mənim var. Mənim kompleksim. İndi keçək Natanı görək, sən nə qədər tanıyırsan. Natonun ən sevdiyi yemək hansıdır? Bir. Adamım deyə, amma bir. Mən deliyim. Mən deliyim, onu deyəcəm. Sən onu deyəcəkdir. Amma mən tez inandım, mən sənə, bəlkə də o görmüşdən. Xaş qaydır, deyəcəm. Hər gün yediyimiz yeməkdə yəni. Şeyini çaynasın. Bu biraz yoxluqdan da, açıq da. Biz deliyik. Bizdə uşaqlar var, uğur qazana bilmirlər. Deyirəm ki, siz pomidor yumurta yemirsiniz, ondandır. Zübal qəbul eləmək lazımdır. Natonun ən sevdiyi rəng hansıdır? 1, 2, 3. Qara.
Bura gələnlərin 80% ağ, qara, qara, ağ gedir. Niyə belə? Mən yəni 6-7 ildir qara gəlir, ancaq qara. Qara. Yəni mən belə deyim də, mən studiyamı quranda belə black note qara üstə bu white mən qurub. Ağ qara bizi tanımlamır. Ədə elə yəni necə deyim, bu sual mənə cavab vermək mənə bilsə necə deyəcəklər şablon kimi də. Yəni bilirik də bunu. Biz bizim dinləyən suallarımızda şablondur. Bəli. Mən nə bilim elə. Dedi qara. Qara. NATO-nun şalvar razmerdir nə başa. Dəyişirəm söhbəti. 56 zadım var. 54-56. Mən bilmirəm. Mən də bilmirəm. Nazar. Sual verdim. Ağlıma gəlir ki, görəm mənimki neçə idi. Helə ol. Köynək desən deyərdim. Köynək. Kim? 2x-in. Maksimum nədir? 5 varsa 5. Afrikada 4 uşağın paltarı deyir. Standart bir sualım var, çox maraqlıdır. Amma heç vaxt qonağımız rapper olmayıb deyir. Çoxu yumoristlər falanlar belə videobloggerlər zad olub. Onlarda fərqli cavablar alırdım, amma rapdən məşğul olan adamlar biraz aqressiv adamlar deyir. Biraz başqa tipli cavab gözləyirəm sizdən. Xahiş edirəm söyüşəmizə belə. Naton davaya getsən, Əslixan davaya aparacağın neçənci adamdır? İkinci. Sən? Getsən neçənci? Mən baxır bölgəyə də. Yəni Gəncədə gedəsə olsam orada başqa var. Burada Bakıda birinci Natondur. Gəncədə? Gəncədə Rəhman Atəş RA. Çox fərqli gördünüz, yəni belə normalda videobloggerlər sual verir. Mən bu nəyini aparım qurban sənə beləcə. Səbəbi var ki, Əsrxanı aparmaq istəmərəm, özüm həll eləmək istəyirəm. Yəni döyülsəm də tək döyülüm, o döyülməsin yəni. Çox dramatik o məni döyülməsin. Çox romantik, dramatik. Çox dramatik. Hə, romantik nə əlaqəsi var? Mən səninlə davalara getməyə olmur o da. Və tanınandan sonra bir razborkamız adımız oldu belə. Bir-birimizlə. Yox, bir-birimizlə yox, deyil, başqa belə. Qardaş, bir sənə dedin, bir dənə səhət çəkdik. Yəni, mənimlə belə danışmazlar, belə bir şeylər yaşamışsınız yəni. Yo, bu imeni belə deyək də, bu 4-5 ay ərzində olmayıb, amma ondan qabaq olub, çaşanlar. Gedmişsin söhbətə tanıyırlar. Yo, yəni biz necə bacarmışıq, bacardığımız qədər nəyə qadir olduğumuzu izah eləməyə çalışmışıq, başa düşən başa düşüb. Başa düşüblər də. Mən qorxdum biraz açıqı, söhbət davam elətdirmək istəmirəm. Qazim, niyə qadırsın qadır, bir dənə dursan, elə getməsin, yox. Yox, yəni bura Azərbaycandır, balaca ölkədir. Bura yəni heç kim yiyəsiz deyil yəni. Yani, siz niyə bu qədər agresivsiniz? Mən burdan səslənirəm, belə olmasın. Yox, yəni heç kimə də hədə qorxu filan gəlmir. Hamı da Azrəkdə də bizi yaxşı tanıyırlar ki, bizim heç kimlə işimiz olmur. Yəni kimsə işdir birdən çaşanda bizə, o da cavabını alır. Ümumiyyətlə, yəni normalda heç kimə duran yerdə yəni ilişmirik də, yəni tam doğru dildə deyək, kiməsə çeyin vurmuruq. Bizə qarşı çaşanda biz agresivləşirik. Eşq olsun, pridelini bilən. Nə olub lan? Mikrofon aşağıya mə mə. Naton sən Cəsrxanla çirkin yer arası. Tamam, bu yapar. Belə mömə götürəndə də, yəni. Burnun göz qaş da ola bilər. Qızlara deyən kimi qızlar baxdı, a, bilirsən biraz qaşlarını qaldırsın, belə danışırlar yəni. Oğlanlara deyən kimi, onu deməyim, elə. Niyə belə olur bilmirəm. Heç onu fikirləşmək. Amma o da, sizin nəyiz? Belə mömə götürəndə də, daha yaxşı olsun. Çox karizmatikdir, yəni, heç bir qüsuru yoxdur. Yəni, çox romantikdirlər. Allah'ım olsun, bize diş atmasalar yaxşıdır. Akşam. Akşam yazılır. Mənə deyir, müdəyirsin. Əsrxan, sən canın atonun ən çirkin yer arasıdır. Məsəl üçün, normalda özü deyir ki... Hə, deyirsən ki, söhbət böyük uzun gedəcək. Bit, baş sözəm. Yox, belə deyək də, artıq çəkisini özü kompleks eləyir. Amma mənə görə belə deyək, bu belə krut olur. Məsəl üçün, Rikros, məsəl üçün belədir, Bigi belə olub da, başa düşdünmü? Bu da bizim Rikrosumuz, Bigimizdir. Məncə də, amma adam var ki, o... Bu belə yaraşır da, bəlkə belə figural zad olsaydı, bəlkə belə zor olmaq. Figural deyəndə, nə bilim. Nə bilim, yəni o barədə heç onların dəfin mərasimi, o da öyle, brat. Yəni, necə deyim, bu hər kəs olduğu kimi gözəldir, deməli? Məncə də, yəni sənin bu tərzün məncə belədir. Bir-birimizin belə bir xüsusiyyətini deyə bilərsiniz, bəddi simicdik. Nəsə var, nəsə var, gəlir, simiz də, nə, yazı... Özür dəsin. Deyil. Bir dəfə sürhülüyümə yaparım, nə gözü sağlar. Əsrxanın bəddi simicdik.
Yəni, fobiyası. Də, məsələn, tutaq ki, gedir yemək yeməyə, mən tutaq pizza götürürəm, bu baxır ki, onsuz da bu götürür də pizzanı, mən başqa bir şey götürürüm. Onu da dadına baxaram da, yəni. İçəm onu da dadına baxır, sonra nə bilim, belə başqa heç sən yoxdur. Bir sözlə biz başa düşdük ki, Əsxan sinicdir, bəli. Sinicdir, sadəcə daha yani. Pratik düşünür, belə deyək. Natonun bəddi simicliyi, fobiya. Bir xüsusiyyəti də, yəni, bunlar olmaya da bilər. Məsəl üçün, Natonla qabaq, məsəl üçün, məndən qabaq dostu olan uşaqlar, məsələn, Murad Gezlar deyir ki, Naton simic uşaqdır. Şəxsən mənə qarşı, bir sən necə belə durub, ancaq bir-birimizi tərifləmək kimi çıxır da kamera qabaq, amma şəxsən mənə qarşı onu görməmişəm də simicliyi. Murad deyəsən buradakı qardaş. Sənə söz haqqı düşür burada. Simicliyin şey, Naton. Yox, birini yox, amanlar var, yaxdır. Mən gəldim. Öz sigareti tərk etmək kimi bir şey deyir axı. Simicliyi keçəlir axdım, Allah qəzmə, necə rahat iş eləyirəm. Son bir il yalanlar. Son bir il bəlkə qazanırsan deyə. Əvvəl yox imiş, qardaş. Belə deyim, əvvəl pulum olmurdu. Axı, olub, yox, olmayan şey nə simicliyi deyəsən? Ona qorun, qıtırdım, gizlədirdim, eləyirdim zaten. Amma indi yox, indi rahat. Bütün show biznesinin yarısını itin pop işinə soxub çatmağı necə bilirsin? Necə bilirsin? İşin keyfiyyətli şəkildə görən adama heç var. Bilirəm, o heç. Onsun 50%-im bilirəm. Çox adam qorxur, açıq, deyə bilməyir. Deyir, ha, bizim sonra neyin başımız ağrısın, geçir musiqiçi, artisti, pul qazanam, o ne deyək. İlk növbədə, yəni biz rap isə protest, yəni. Biz demək lazımdır. İlk növbədə qabağa duran biz olduq ki, bəlkə bizim arxamızda kimsə gələr, sağ olsun. Hamı öz dəstəyini göstərdi. Nəsə olur, bəyək? Maşın düzəldən bir şey olur da, belə, motorist lorildir. Onun işi, xarab olmuş maşınların motorunu düzəltməkdir, eləm də hər kəsin bir işi bu. Bir aktyorun işi hansısa bir rola girib, rolunu icra edəməkdir. Rapperin işi də, yəni ki, sən əgər doğrudan da özünü rapper kimi görürsənsə, sənə olduğun ortamda neqativ vəziyyətlərə nəyə gücün çatırsa, nəyə deyə bacarırsansa, onu düzgün şəkildə tənqid eləməyə bacarmalısan. Bizdə yəni, heç kimi təhqir falan, heç kimi alçatmadan bir şey eləmədən, düzgün şəkildə, hansı ki, belə deyək də, bunu tək mən demirəm, bunu bütün xalq deyir, bütün izləyici deyir də. Yəni, qara piyar adı ilə çox rəzillik şeylər baş verirdi. Ona qarşı fikrimi bildirdim. Bunu yəni tək mən eləmirəm. Bunu dünyada hamı edir. Yəni başqa sahələrdə olanlar da edir. Tək Naton eləmir. Nə qədər adamlar, yəni normal sıradan bir adam da məsələn durub bir kommentdə fikrini yaza bilər və yazırlar. Eminem kimi bir adam Michael Jackson-ı diss atırdı məsəl üçün ya da Elton John-a. Bəli, bəli. Yəni belə deyək də, bunu dəb üçün nəsə üçün eləmir. Zaten bunu reklam üçün eləyəndə, dəb üçün eləyəndə o alınmır. Sehri olmur. Sən o şeyə ruhu verməsən, doğrudan da o şeyi yaşamasan, o istər o nəticələnmir. Yəni nəticəsi yaxşı olmur. Mən belə bir şey eşitdim. Tam dəqiqliyini bilmirəm, təqiqliyini sizdən öyrənim. Siz Tolikada baba söz soxmuşdunuz. Sizi demişdi ki, verilişinə çağıracaq. Çağırdı verilişinə. Getməndir. Belə deyim, bizi çox verilişlər çağırır. Yəni, Xəzərindən, Oğuzundan, hamısı. Biz hamısına atqaz getmişik. Yəni, ki, daha sözümüzü demişik. Sözümüzü demək deyil, nə vaxt verilişin formatı yəni, bizə uyğun olar. Yəni, mən gedib orada saç salanla oturub, nə danışacaq? Yəni, bir dənə bizim veriliş alqışlayaq, onda gəlib verilir. Allah oturur, eləyir, mən sizi orada nəsə desəm, gecəyəsəm, bilmirsəm, falan batır. Həqiqətən də, bax, indi adını da çəkmirəm onların və yaxud verilişini də adını hallandırmam. Məsəl üçün, bağlı bir restoranda çağırıb gözəl bizə süfrə falan açırlar ki, falan verilişdir, siz bilirik falan kəslərlə rəqabətdəsiz, həmin adamları gətirəcək ora, baxın da daşlayarsınız. Mən nə bilim, bəlkə o adama da nə deyiblər və canlı yayında nə bilirsən sənə nə oyun qurublar, başa düşdün mü? Onlar, yəni, sənə də həqiqi elə bir veriliş olar, məsəl üçün, var da xaricdə o qədər verilişdə var, bizdə nə olur, xaricdən misal çəkilir. Niyə yoxdur da bizdə? Bizdə heç olmasa bir dənə elə televiziya, elə veriliş olsun ki, onun misal çəkək də. Yoxdur. İnternet verilişlərinə gedirik, bax sosial, heç bir problem olmadan, okey gəlirik, bizə xoş olur, başa düşdün, nə isə danışmaq, nələrsə, yəni burada olmaq mənə daha xoşdur. Amma mən gedim televiziyada belə sıxıla-sıxıla oturum, bilməm, qabandakı nə deyəcək, nə olar, nə olmaz, bilməsən, yəni orada mən narahat olacaqsa, niyə? Xoş deyil də, necə deyim, demirəm, açıqmayacaq. İndi bəlkə sabah sürgün elə bir dənə veriliş açılacaq, elə bir dənə aparıcı olacaq, özümü ləzzət edəcək, bu yerdə çıxıb gedəcək ora, nə bilim, var da, məsəl üçün, elə verilişlər var ki, sən orada heç olmasa... Məncə, amma televiziya elə sizin kimi adamlar çıxmalı, açıqına qalanda. İnsanlara nə ötürü... Televiziya çıxmırıq, çıxarıq. Hədəsində, yəni ki, sizin kimi adamlar, necə deyim, orada özünü
tam formada göstərməlidir ki, bəlkə nəsə bir qızılcım olsun insanlarda. Və məsəl üçün, bayaq Elvin deyir ki, şeydir də, saç salanla biz məsəl üçün deyəcək. Tamam, okey, saç salan gəlsin, saç salanların günü olsun ayrıca, aləm, onlara uyğun bir veriliş olsun, onların formatı olsun, nəm toy tutanlar, okey, onlar da alqışlayırıq, onlar da olsun, hər kəsin öz yeri var da. Əgər biz məsəl üçün orada iştirak eləyəcəksə, həmin veriliş o həmin gün bizə uyğun olmalıdır da. Məsəl üçün, getmişik səhər-səhər, nə bilim, mən səhər-səhər açanda qabağımıza çıxan verilişlərdən biri. Zaurun deyəsən, evindəki veriliş var. Açırsan, gördüyün... Mən məsələn, ora gedirsən, orada hansısa bir mahnı oxumalısan da, evin içində fonoqram oxuyursan, edirsən. Adama gedir də gəlir. Kim mən orada neyinəyəcəm, nə danışacağım? Oturub səhər-səhər kuxnadan nəsə gəlir yemək, o yemək yiyə-yiyə nəsə danışırsan, edirsən. Yəni, cəmaatə nə çatdıracaq, yemək yiyəcəm, nə... Səhər saat 9, ərəbə qaçır bir gözəl bizə. Oturmuşsun 2 dəqiqə, o da öyrəyəm. Yəni, belə gəlir, deyək ki, mən reklam xəttində geçmişəm. Və ya bir dənə belə qəşəng söz işlətdin, onu orada hiss elədim mən. Dedin ki, rəb neqativ halları dilə gətirməkdən belə idi. Biraz indi elə bil dəyişib. Bizə sizə yox, ümumi. Dünyada. Həm dünyada, Azərbaycanın özündə belə. Yəni, çox əvvəlki şey qalmıdır. Yəni, deyirəm, bax, məsəl üçün Eminemin lirikası da var, nə bilim, hər şeyi var. Bu adam yaradıcı insandır, musiqiçidir, çox gözəl nəqalətlər yazır, dünyanın ən bomba nəqalətlərini yazan adamdır. Bu adamın albumu var, albumda fərqli-fərqli mövzular var, fərqli şeyləri toxunur, heç adiyyət olmayan bir şeylərdən danışırlar. Bu adamın içindən gəlir, eləyir. Onu o vaxtı, məsəl üçün, dəstəkləyirsən ki, bu adam çox ciddi məsələlərlə toxunur. Məsəl üçün, müsəlmanları Amerikadan qovurdular, Eminem, yəni xristiyan bir ulduzdur, amma o çıxdı. Müsəlmanların, oradan qovulan müsəlmanların hüquqlarını müdafiə eləmək üçün dilə gəldi, danışdı, birbaşa oranın hakimiyyətinə qarşı protesto elədi. Yəni, belə deyək, bu adam işi budur. Yəni, yeri gəldi, məqamı gəldi, nəyi içindən gəlirsə, nəyi bacarırsa, onu eləyir. Yəni ki, protestasını eləyir. Yaradıcı insan kimi, nəmin bir sevgidən də yaza bilər. Var da onun, yəni... Amanız Azərbaycanda, yəni, bütün yəni, bir protest eləyir. Hal-hazırda ola bilər müəyyən bir, çünki rap elə bir şeydir ki, müəyyən qədər başqa janrlara da toxunmalısan ki, pul qazana biləsən, sırf ömür, kariyera və protesin üstündə qurmursan da. Ona qədər indi hal-hazırda ola bilər bəzən, bildim yəni, tam olaraq nəyə gedirsən. Yəni, ola bilər rap elər müəyyən qədər sound olaraq, Amerikan soundlarına keçirlər ki, yəni göstərsinlər ki, biz bunu əslində bacarırıq. Məsəl üçün, rapi biznesə çevirmək istəyirlər. Niyə görə pop mahnıları biznesdə olmalıdır? Halbuki, hal-hazırda trenddə olan bütün mahnıların yəni səs yazmaları, sözləri hamısı bizim əlimizdən keçir. Bizim yerdə yəni rapperlərin əlindən keçir. Yəni, ona görə istəyirik ki, bizdən keçirsə, biz niyə özümüz olsun? Elə bil ki, ən bomba studiyalar həqiqətən rapperlərin və rapperlərin productionlarındandır və orada ölkənin çox ulduzları filan oradan keçir. Amma həmin rapperlər, həmin o studiyalar arxa planda qalır, onlar partlayırlar da bunlərlə. Həmin məmit üçün həmin mahnının 2000, 3000, 5000-li verirlər, pis yox. O mahnının şotunu 100.000, 150.000 qazanır, o həmin rapperin qazandığı 2000, 3000 olur. Niyə də? Bizim dediyimiz şey odur ki, madəm ki biz bu qədər istedada malikiksə, biz özümüz niyə arxa planda olanda? Yəni, bu bizim işimiz... Bu adamların partlamalarının 60-70% işi bizdən keçirsə... Bəli, dünyanın özündədir. Bax, Beyonce-lar, Rihanna-lar haradan çıxıb? Doktor Dürələr, Əhməd, o studiyalardan, əmin o studiyalardan çıxıb da. Arxa, prodüsörləri kimdir? Jay-Z, məsəl üçün. Yəni, dediyim şey odur ki, həmişə bu dünyada da belədir ki, təzəvvürlə sən təkcə ifa eləyə bilirsən, amma biri də var ki, həm ifa eləyə bilir, həm yazır, həm bəstəliyir, həm hər şey eləyib, bir dənə reperdir durubdur arxasında. Amma onun dəyərlənməsi düzgün deyil. Onun da səbəbkarı nədir? Özümüzük. Özümüz özümüzü düzgün dəyər verməliyik ki. Və bir dənə də şey düz, biz nəyi reklam eləyəcəyik efirdən misal üçün? Toya çağırıblar siz. Mənə çağırıblar, belə deyək, mən məsəl üçün qohumumun doğma xalam oğlunun məsəl üçün toyunda, orada elə bir ortam olub ki, məsəl üçün mən orada oxumuşam, eləmişəm, elə bir ki, sırf öz yaxınlarınız adınız olmuşuq, amma biri var ki, pul qazanmaq üçün getməmişəm də, yəni sən hansısa... Yarım saat 2000-ə gedirəm zaten. Yox da, yəni elə bir şey yox. Yenə deyirəm, ola bilər ki, hansısa bir yenə hörmətli dostum olar, Elvinin toyunda zaten məsəl üçün gedərik, öz əhatəmizi yaradarıq. Mən toyda oxumaram şey deyil. O elə bir insan olar, elə bir şey olar, gedərəm onu eləyərəm. Amma sırf özüm çıxım ki, mən toy ancaq toy biznesi üçün çıxırsan efirə, özü bir toy üçün hazırlayırsan, bütün kariyerə onun üçün qurursan, yox da, yəni. Sən nəsə dedin mən?
Tam utanmadı bir orada. Bu beynine bak. Böyle fikirleştim ki maramlı da böyle. Sıra! Böyle bak anına yakışıdın. Ayda bir onunla geçsem zaten. Normal neymiş abi? Mən gedib evə fikir. Adam bir dənə belə fikirləşəndə ancaq tənqid edilir, ilk toya girsən. Təsəvvürlə, onca dənə toya getsə, ayda 20 min puldur. Kim qazanır o? Futbolçu alan maaş alır. Əsxan, NATO-nun əsəbləşəndə ən çox işlətdiyi söz hansıdır? Çox da şey eləmədən var. Mən söz soymuram. O da soymur da. Hə, o da soymadı ki. Elədi yəni. Söyüş oyunda olsun ümumiyyətlə. Yox, heç. Ümumiyyətlə, mən söyənəm, çox deyir, özümdən çıxıram. Neçə dəfə də yaxın uşaqlar yüklü oldu. Getdi, arxada da nəndən əcdadını. Belə ki, qeyri-adi söyüşlər eşitmişəm. Uşaq sənə görə tövbə edib, bu olsa mənə dəvəz edir, başım bura qəbul. Bu nə ilə? Ədəbər kanını, əcdadını olmur da belə. Layiq olan mövzu, layiq olan kəsi söyləyəm. Bizim belə bir verilişimizin əvvəl bir ilk günündə belə bir şey vardı. Mənə televiziyada məmə sözünü deməyə qoymamışlar deyə. Mən də bütün bizim verilişdə istifadə olunacaq bütün söyüşləri məmə sözü ilə əvəz eləməyi fikirləşdim, amma yəni yadımdan çıxmışdı. Bu hansı veriliş idi? Bu mənə də çox maraqlı gəldi. Mənə qədər qoyan. Stand-up bak bu. Orada söyüşləyəmə olmaz. Məmə sözünü qoymadılar demək. 2 dənə zarafatım çıxdı şeylə misal üçün. Qoymadılar. Bir telekanaldı. Hansı? ASTV idi. ASTV-də məmə yoxu, mə deyənməzsən. Mə, ölkəmizin qoyunlarınıza belə. İctimai. ATV, ATV. Belə deyək, televiziyada bir dənə şey var, söyüş söymədən elə söyüşdən də betər elə şeylər icra olunur. Hə. İfadə... Mən deyirəm də, yəni... Təsəvvür belə bir şeydir, bax... Məmən görsənə bilər, amma deyənməzsən, zəb, belə şeylər var. Silahla, silahı çöldə satmağa qoymurlar da. Hmm. Miro bizim bir də Oldraftdan, yəni köhnə Oldraft labelimiz var. Tutulmasaq yaxşıdır. Miro belə bir dənə status yazmışdı, mən o heç vaxt yadımdan çıxmır. Həqiqətən də çox maraqlı, hamımızın gördüyü bir şeydir. Bax, silah çöldə satılmır da, heç kim ala bilməz. Amma televiziyada rahatca silahlı kinolar zadı göstərir və orada heç bir senzura olmur elə. Hmm. Amma siqareti çöldə satırsan, edirsən, orada senzura verilir. Yəni, rahatca gedib alır. Yəni, hamını ala biləcəyi şey senzuraya salırlar. Hamını işlətdiyir, normalda istifadə edir ki, senzuradadır. Amma çətinliklə əldə olunan şey açıq-açıqa göstərilir ki, yəni biz eləyirik də bu. Bizdə qadağa yoxdur. Geçək bir söhbət sana. İndi hər kəs kim necə dərd edir, necə başa düşür, başa düşür. Yəni, ziyan olan şeyləri demək olar ki, 99%. Yəni, televiziyalar belədir yəni. Amma yenə də siqareti, yəni... Araq olsun. Araqın reklamını edirlər axı. Yox, boşa düşmədilər. Yəni, elində normalda ziyandır. Ha, ziyandır, hə, də hə. Piyanist qalır, ya ot olsun, yəni. Aha, şəhə, oyda, fşə. Olsun, zəni. Rəpər dedir, fşə. Biz idir. Burada hamı eləsin, biz eləmək. Sonra da deyirlər, rəpərlər zəfərdir, zəni. Amma istifadə eləmək. Ciddən, belə bomba oğlan kimi görünmək üçün demirik. Nə də ki, burada kameranın arxasında deyə nəyisə gizlətmək üçün də demirik. Belə narkoloji dispanserə gəlib, Liboy şey bizi qurum gəlib. Niyə deyiləsinlərə yəni? Yox da yəni, nəyə görə deyir? Çünki nəyə görə bilsən, bizim bu iş qabağa getməməyinin ən böyük səbəblərindən biri də bu oldu. Hə, narkotik damlas. Bəs, şor, repersensə narkomansa. Mən qohumlarım... Çox-çox mənasız bir şeydir, yəni. Hamısı da yox, indi məsələn, elələr var idi ki, qohumlarım... Yəni, bir cərrah da narkoman ola bilər. Bizim bu üzdə olan insan... Yəni, şərəfsiz müəllim də ola bilər. Şərəfsiz həkim də ola bilər, nə bilim, yəni, kimya mühəndisi də ola bilər. Narkoman söhbəti reperlə tanınır. Yəni, reperdirsə narkomandır. Yəni ki, narkomandırsa reperdir. Yəni, o dərəcə yoxdur, narkoman. 5 nəfər adam olsun, 4-ü narkotikdən istifadə eləsin orada. Ölsünlər yanımda. Bizi tutsunlar. Onları yox, mən gedəcəm bir narkoloji dispanserə ki, budur. Halbuki eləmirsən, gedib özünü ispatlamamış olmur da yəni. Ona görə yəni birinci özümüzü təmizləməyə dedik. Ondan sonra da yəni, çünki bunu bir bu insanlara qədər... çatdıraq da, yəni doğrudan da yaxşı sözlər yaza bilən, cəmiyyətə nəsə bir şey dərdini danışmaq istəyən adama aha. Belə bir ağır damğanın vurulmağı sırf özdə bir sahə üzərində bilsən necə yəni. Məllimlər hamısı alkaşdı demək üçün bir şeydir də yəni. Elə bax bizdə belə odur. Kimdən istəyirsən, belə gedək küçədə düzdür, normal başa düşən insanlar, belə bayaq haradasa 30-40 yaş arasın, orta yaşlı bir insana yaxınlaşın, reper haqqında reper sözünü eşitsin, bu cəmiyyətdə belə bir fikir formalaşıbsa, reper desən, reperlər desən, narkoman. Bunun sizə səbəbi köhnələr? Bəli.
Bəli. Yəni bizim onlara çox böyük sonsuz hörmətimiz var. Məsəl üçün rəhmətliklər olsun, Dəryalar, Nağılbazlar olsun, nə bilim Xosələr, Xosə bizim canlı əfsanəmizdir. Böyük sonsuz hörmətim var. Sadəcə olaraq o vaxtı onlar belə deyək də indi oje bilirlər öz işlərindən çox. Efirə özlərini necə təqdim eləməyə qaydalarını bilirlər. Artıq professionallaşıblar filan. Bəlkə də o dövr elə bir şeydi, təzə partlayan vaxt idi. Bilmirdilər necə və hər kəsin mənfi bir şeyini axtarıb elə ifşa eləyirdilər. Həmin vaxtda da bizim bədbəxt reperlər düşdü və elə oldu. Halbuki məsələn da adını çəkib bilsə necə başqa sənəti pisləmək kimi çıxır da. Amma fakt bilirsən ki, bu dəqiqə axtarsan çox adam onu eləyir də. Amma nədənsə 5 dənə sənətin nümayəndəsi gəlsin, narkoman ona reper olur. Bizim yandığımız şey oldu da. Hədə, çox pis bir şeydir. Yəni, işi insanın işi başqa adamın işində. Əcəb eləyir, öz işidir, öz həyatıdır. O çəkib mən uçmayacağam və yaxud da öləndə o cəhənnəmə, mən cənnətə və yaxud mən cəhənnəmə hər o deyirlər, hər qoç öz ayağından asılır. Yəni, hər kəsin şəxsi işidir. Sadəcə olaraq bu barədə qaralananda biz qaralanırıq. Bizim dediyimiz şey odur. Bəlkə də qaralanmasaydı biz də normal olardıq, davam edərdik. Amma bir şey də deyim ki, əgər ayıb olmasaydıq az bir vaxt içində, 4 ay içində bu qədər işi görə bilməzdik. Yəni normaldır. Qəşəng söhbət. Yəni normalda müğənnilər məsələn, sulaf müğənnilər, ümumilikdə musiqiçilər bir proyekti aylarla işləyirlər. Biz məsələn bir gecə bir proyekti 1 saat, 2 saat işləyirik. Yəni bax indi birazdan dönərçi filmi çıxacaq. Baxarsınız, o kinonun soundtrackini biz işləmişik. Yəni 100 minutda bir gecəyə işləmişik. Adını çəkmirəm, başqa bir artistlərə də həvalə eləmişdilər həmini. 5 aydan sonra gəlib və istədikləri kimi olmayıb. 3 günə biz o proyekti onların istədiyindən də artıq şəkildə verdik. Həmin kinonun soundtrackini səsləndirən mənəm, işləyən 100 beklə Natondur. Yəni avtoyapını. Sözümün canındadır. Həqiqətən də görmüşəm ki, nəsə bir şey eləyəndə bir uğur əldə eləyəndə ayıq olmasan olmur. Yəni həqiqətən ayıq olanda çox sağlam şəkildə nəsə bir şey icra edə bilir. Çox qəşəng fikirlərdir. Çox bəyəndim. Bir dəfə də fikirlərini qarşılandım. Torpağın səsi verir şey daha. Bir-birinizə diss atası olsanız, 2-3 kəlmə necə bir şey deyərdiniz? Mən bir kəlmə deyim ki, mən Elvinlə birinci biz hələ tanımamızdan qabaq birbirimizi. Mən Azrekdə hamıya hörmətim var. Amma bunun sənətinə o qədər məni bomba görürdüm ki, bunun sənətini. Ya bu ilə düşmən olmalıydım, ya dost olmalıydım. Və Allah elə elədi ki, elə gətirdi ki, biz dost olduq. Yəni, əvvəldə nəsə atmışsan dissat? Bir dənə adam budur. Yox, diss atmamışam. Sadəcə olaraq diss atası olsan, rəqib olacaq adam buydu. Ondan da dost olmuşuq. Yoxdur rəqib zaten. Atası olsanız nəyə ilişərsiniz misalsın? Bu saatdan sonra nə bilim o? Pomidor yumurta azam bizi. Tüleklərdə halakmal tutur, ot yapasın ilişər. Mən elə ki... Yaxşıyam, qaqaş, sonrasın deyiz, aferin. Gördün o, sırazı tapdı dedi, sən də bir şey dinlə. Mən bugün aralarını vururum, siz də baxın. Özü bilir də. Oyla bağlayacaq da hər şey yəni. Mən 4 cəsəti yazacağım. Bilmədi axı. Ben diyeceğim ki söhbətini bağlamak. Dedi sel yaralar. Bu söhbəti keçirdin onlar. Qutaraq bu söhbət. Dedi sizi mən istəmirsən yəni. Yo, yəni sən elə bir şey barədə fikirləşməmişəm. Yəni fikirləşsən. Yo, 4 cəsəti nəyə aid olabilir? Punch olaraq, yəni vurma punch olaraq çox güclüdür. Yəni otursun 5 dəqiqə fikirləşsin. Yəni elə bir şeyimi tapıb deyəcək ki, özüm də şok olacam ki, mən doğrudan da yəni. Amma o barədə yenə deyirəm, bu suala daha bomba cavab verməməyinizin səbəbi o barədə heç fikirləşməmişik də. Biz hətta demişik ki, Allah eləməsin, işdə birdən yolumuz ayrılsa belə, bunu yəni sizlər bilməyəcəksiniz. Yəni biz bunu heç kimə proyektimizi işləyəcəyik. Məsələn, işləyəcəyik, verəcəyik və proyekt yekunlaşandan sonra da kişi kimi salamlaşmışıq, kişi kimi də sağollaşıb gedəcəyik. İşdə birdən o vəziyyət ora gəlsə amma yəni durub biabr eləmək yoxdur da özümüzü ki. Və bizim bir də belə sualımız var. 5 il sonra misal üçün əgər ki küssöz bunun səbəbi nə ola bilər? İnanmıram elə bir şey olsun. Yəni bir proyekt davamlı şəkildə də olmayacaq. Yəni yekunlaşacaq da bizim. Yox, dost olaraq. Hə, dost proyekt olaraq demirəm. 5 il sonra Natondan sual versən. Bir dəfə sürhülüyüm əcək, ona görə danışırlar da. Bir dəfə sürhülü, nə bilim, ey Allah haqqıdır. Hüseyin abi, bu qışda girmədik, ona görə mədik. Qızım, sən, dediyi sözün dedin. Bir maraqlı məlumatı eşitdim. Türkiyədə nə yaşamışsınız siz? Türkiyədə 12 bayağı içəridə danışırlar, eşitdim.
12 gün ərzində dəfn mərasimi və o olunan kimi proyekti işlədi. Daha nə yaşadı? Məqsəd o deyildi ki. O deyir axı, necə başqa şey olur? Məqsəd nə o deyil ki, biz Türkiyəyə gedək, yəni biz Türkiyədə klip çəkdirim ki, zadı. Onsuz zaten Türkiyə görünmür orada. Yəni stadiondur, bir də otaqdır. Prosta klipmeykerimiz Fərman orada oldu buna görə. Biz ona görə ora getmişdik. Prosta macəralı oldu ki, müəyyən qədər maddi sıxıntılarımız var idi. Yəni azlıq yalavaz ora qaçmaq yaxşı altında dona dona. Qardaş bizdə belə deyək də 3 TL nə qədər eləyir bizim puluna? Belə təxminən hesab edək 1 manatdan yuxarı. 1 manata qardaş xalqlarda zotda biz yəni o pusu görmüşük Gəncədə zotda 1 manata bir çaynik çay. Bir də armudlu stəkan çay qardaş 3 TL. Ha bu nədir? Biz də saysam millət. Getmişik biz bilmirik də ağlımız bura gedir. Elə şeylər elə ucuzdur amma elə şeylər elə bahadır ki də heç uyğun gəlmir. Getmişik bir dənə çay, bir dənə nəsə belə bir şey içmişik, 100 TL-dən. Necə olur? Əslıxan gəlir avtobusla, biz mən onu qarşılamalıyam. Mən bundan əvvəl getmişim. Sən samolyotla getmiş, nə? Yox, mən də avtobusla. Nə bilməyiz. Sizin şofer bombasına nə olur? Oturmuşum, sarsan içirik, yemək yedik. Mərci demişəm, pilav demişəm, bir də şey, çay demişəm. Mərci gəlib Boboyda, yəni bildiyim, bir qaşığı içdim. Sən Boboyda deyirsən, mənə çaşdın. Sən bəyə Əsrxan ayaqqabısına da 38-dirdin. Sən elə görmüş ola bilərsənmi? Sən görsən, vallaha. Çay dedi, çay da yazılıb 3 TL. Dedi ki, 3 TL bomba da, o şəhərin ortasında 3 TL. Stekədir ya. Türkiyəyə görə bombadır. Əsrxan yazıb ki, WhatsApp-da ki, mən çatdıram uzaq. Biz yanımızda ora 1 saat yolduza. Çayı paketləyək də, əldə olur, içirsən. El eləyək. El elədiyi zat, dedi, şöp nə qədər dedi, 120 TL. Dedim, nə? Ağa, Fərman. Fərman! Pul yox, istəyirəm. Mən 50 TL zad eləyəm. Dedim ki, bəs, abi, çay 3 TL, nədən yəni belə olduza? O deyir ki, paket yapınca 10 TL oluyor. Sök, qardaşım, sök! Yana yana içərəm mən bu. Gözləsin, nə sizi qandıram? Sən yoldur, bu. Bana cavab verdiyim şey var. Ne pomidor yumurta? Ben orada bilmişəm pomidor yumurtanı. Yani bu ne kadar çok sevdiğim. Tam böyle yumurtası. Hemen soydum. O gün sevdim hemen pomidor yumurtanı. Bir də görsən ki, izləyici altdan yazdılar, bu nə klipdir, belə, yəni nəsə bir dənə bir şey... Onlar bilmirlər ki, Nə əziyyətlərlə çəkir, sənin avtobus şoförün yaxşıdırıb bu kişi. Nə biliyorsun? 3 TL-yə çaydım, sən 10 TL-yə gəlib çıxıb, bu... Üzür istəyirəm, tuvalet də çox bağlı. Siz gülməyin buna. Mən olub ki, dostumla qanlıb sağlam çoxdur. 50 qəpinir öldüm sənə. Vermirəm, qardaşım, mən bu şeylər yaşadım. Şəhərin mərkəz, bulvar və yaxud da bu Targovdakı gibi boy tuvalete git. Maxşim, onlar da pozundur, ha? Orada gedirsən qədər 1 TL-yə tuvalet olar. Mənim yediyim içdiyim o deyir, ya qardaş? Sən məndən neyə, neyə hesabını kəsirsən? Bir avtobuslar zaten çox bahadır. Siz, yəni, salamat qayıtmışsınız, min şükür, yəni, valla. Bizlər əvvəz bizim kimi adam... Ayağla qayıtmışsınız. Bagaja gizlənmişsiniz. Posta tutdular ama. Əslixan desə inanardım, ama... Bagaja mənə girmişəm. Bagaj mənə girmişəm. Əslixan, ay məmə, ay məmə. Tanınandan, məşhur olandan sonra. Yolda küçədə sizi tanıyanların verdiyi ən qəribə reaksiya nə olub? Ya da sizə gələn ən qəribə mesaj? Dünənlər olmuşdu məsələn. Adını çəkəyim, yandırsın. Kim oldu? Kim? Çıxın, çıxın, bayraq. Məsələn, bir rəper dostumla gedirəm dünənləri. Yaxınlaşdı, aha, sən filan kəs rəper deyilsən. Diri ki, ha, mənə qəstəz, görüşdürsə. Mənə baxdı, Əsrxan yanda duran rəper deyilsən. Belə magnetofonda. Belə magnetofonda belə bilgəyələr içir. Adam o boyda əziyyət, yaz, pulağın bəzbərcən, Əsrxan yanı deyən. Konsertimiz zəng gediblər mənə. Salam əleyküm, salam. Əsrxan konsertində bilet var. Deyirəm, büyük mən də konsertində, mənim var. Əsrxan yoxdur, mənim var. Sonra... Ha,
Xarici rəperlərdən, ya da bu Azərbaycan rəperlərdən kimi istəyərdiniz ki, sizə dil satsın? Eminəm. Yaxşı olmaz. Bazarı satsın. Hala gəlsin, Eminəm. Uşaqlar da mənə başlasın. Kariyeram bitti. Bir daha atırmış orada bağlandı. Eminem oturup evde böyle. Niye sen ben Nato'na söz atmadım? Nato kimdi bilmirəm. Bagajda gedirdi bize. Ama pis olmaz kardeşim. Pis de versin Snoop Dogg'u zaten Malakana sohbete çağırmış. Qaqana söhbət. Başına çaynıq zat qaplardı Snoop Dogg'un. Bana qayıb ki, oh my god. Çox zor olar ya Allah. Bütün dünya sizdən danışar. Bizi sağırdılar, hörmətsiz deyilər. Snoop Dogg özünə götürəmiyib, dəqiqə. Bir-birinizdən bəxtlə çıxsa hansınızı dərsiniz? Əslıxan. Akapellada belə deyək, mən bəlkə nəsə eləsəm də bit üstündə, yəni bilirsən necə bu barədə danışanda ona görə sahib belə tamamlayır. Bit üstündə mən daha yaxşıyam akapella şəkildə. Demək istəmirəm. Hə, bu üstündə bir-birimizi tərifləyə-tərifləyə durmaq. Siz demə sözdə, amma doğrudan da belə mən kvizin də bətlərimdir. Bəs sənin hətta ondan qabaqki də Grime Crash. Orada da məsəl üçün bit üstündə canlı hər adam elə oxumur, yəni təbii ki, ya var ya. Bir təl Cəzayirdədir, bu Əfqanistandan təzə çıxıb, elə olur da yəni arada. Bu şey deməlidir, yazılmış qəribə mesajlar, bəs mən bilirəm ki, mesajlar çox gəlir. Mesaj çox gəlir. Ən qəribəsi biraz. Var ya, postu onu səsləndirə bilmir. Məmə, qoy şey səsləndir. Yo, bir dənə bu Axıncı Elina proyektini paylaşandan sonra bəlkə 100-dən çox nolar direktə bax mesajları gəlir. Qorxdum bir yana. 100-dən çox SMS gəlir. Hamı da yazır, özdə qız profilləridir də. Nolar direktə bax, nolar direktə bax. İndi tutdum mən söhbəti. Adamın tükləri biz bizə. Niyə gülürsünüz? Söhbət dağılır söhbət. Dünən gecə 2-də zatda girmişəm, baxıram. O, həqiqətən, bəlkə desən, belə bir şey deyil, çox adam elə bu barədə danışım, elə bilirlər ki, reklam üçün eləyirəm də, eləmişəm mən bunu. Mən bu reklam üçün eləsəydim, Elina teması aktual olan vaxtda eləyərdim. Demək olar ki, hamımızın yadından çıxmışdı, mən onda yayınladım proyekti. Və əslində mən Elina söhbəti Elina üçün, yəni ki, o fame üçün o şeyi eləməmişəm. Gördüyünüz qədər təhsildə olan, səhiyyədə olan və cəmiyyətdə ailə tərbiyəsində olan boşluqlara, sosial problemlərə toxunmuşam. Yəni, mən orada fame, mahnı üçün Elina, yəni ona həsr olunan mahnı deyil. Təbii ki, Doğrudan da bilsən, mənimlə çox xoşuma gəldi. Biz o tez unudamayız, tez unuduruq. Sən hamının unutduğu vaxt elədir. Mən də onu deyirəm, mənə reklam lazım bir olsaydı, dəfə də hamı insan. Elina yazırdı da, orada. Mən onu da qoysaydım, bu dəqiqə milyonu vurmuşdu. Mən onu o çoxdan hazırlamışdım. Belə öyünmək kimi də olmasın, biz bir o treki mən bir saat çəkib yəni yazmaq. Yəni, onu yazmaq da elə çətin bir şey deyil. Yığmaq da, o da 105-də oturur, bir saat orada əlləşir, yığır. Skripkanın kontrabastı, o da şeydir, 105-in dostlarıdırlar. İncəsənət Universitetinin uşaqlarıdırlar deyəsən. Gəldilər, biri skripkanı çaldı, biri kontrabası çaldı. Elvin də onu maksimum bir saatda mix mastering show qutardı. Yəni mən onu hazır eləməyim bir sutka çəkmir. Mən onu o vaxtı qoyardım ki, o tema partlayardı, o zad, şey... Amma məqsəd partlatmaqdır, biraz da xatırlatmaqdır. Həm xatırlatmaqdır, həm də sosial problemlərə həqiqətən də toxunmaqdır, toxunmağı bacarmaqdır. Məsəl üçün, orada, belə deyim, normal sıradan gələn kimi bir trek, təhsildə olan, yaxşı qulaq assan bilir ki, təhsildə olan boşluğa toxunur səhiyyədə. Təkcə Elinanın həkimlərinə yox, o gecikən skorulara da sözüm, nə bilim, hər bir şeyə də. Hə də, budur. Və ümumiyyətlə cəmiyyətdə, bu dəqiqə uşaqların düzgün çoxu ailələrdə görmüşük də, uşaqların düzgün tərbiyə olunmamağındadır. Mənim dediyim şey odur, yəni, bir dənə Elina vasitəsindən növbəti Elinalar olmasın, nə bilim. Çünki onlar gələcəkdir də, bugün yox, sabah budur. Yəni, onlar da düzgün tərbiyələnməsə, zombi kimi yetişsə, fişoda də, yəni, bu yoxdur axtımız. Yəni, doğrudan da hamının danışdığı vaxt danışmaq asandı, hamının sustuğu vaxt danışmaq da. Mənə yazırlar ki, orada görürəm də, mən elə bilirlər ki, mənim heç nə xəbərim yoxdur, o minlərlə zad elə bilirlər gözüm. Elə olur ki, imin elə şey gəlib qabağıma çıxır, elə şeyi görürəm. Yazırlar ki, şeydir, sən deyir, bir dənə də olsun nəsə paylaşmadın, nə bilim, həmin vaxtı. Yəni, onu eləməyə nə var ki, A-dan B-yə hamı mod üçün, dəb üçün paylaşır, Elina üçün susmaz.
sabah sürgün ki belə deyək də ən azından məni dinləyən adamlar Elinanı unutmayacaqlar. Təzdən xatırladılar. Təzdən qayıtdı bu problem. Ən azından dinləyicilərin 5 il 10 il sonra valideyn olanda o şeyləri nəzərə alacaqlar. Təhsildə müəllimə qarşı diqqətli olacaqlar ki, görüm mənim uşağıma qarşı necə davranır. Və yaxud da sabah həkimlə elə bir şey rastlaşanda həkimə qarşı daha məsuliyyətli haqqını tələb edəcək. Mənim dediyim şey odur. İnsanlar da xeytir paxıl adamlar var və çürük var. O qədər çürükdülər. Bakının o başından bu yana qoxusu gəlir. Yəni elə amma mən çox istəyirəm heytr adamlar. Bilmirəm niyə mənim xoşuma gəlir. Arada yəni çox gülürəm. Yəni bircə günlük haqqım olsa ki, mən həmin günü cinayət işlətsəm, heç bir məsuliyyət daşımayacağam. Nə qədər heytr var, hamısını öldürərəm. Nə danışırsınız? Mən elə bir şey tapmışam doğrudan. Sənə nifrət edən adam nə qədər çoxdursa, sən o qədər brendsən. Çünki bilsən niyə? Bir var ki, bir adam, misal üçün, hə, flankəs var. Hə, var da o adam, burası var. Hə, yaxşı belə yazar. Bir də var ki, bir adamın adı çəkiləndə, biri deyir ki, mən onu çox bəyənirəm, biri də deyir ki, mən ondan zəhləm yedim. Avtomatik o adamlar sənin haqqında söhbət eləmiş olurlar, başa düşürsən. Məncə, bu dəqiqə sevəndən də çox hater çox önəmlidir. Düzgün hater olsun. Mən də keçən dəfə qardaş biri yazıb, bir dənə belə bir şey demişəm. Deyirəm ki, biz o qədər Dubay, millət olaraq Dubayı belə bir erotik yerə döndərdik ki, axırda bu Dubaydakı ərəblər gəldilər, Bakıda bizdən çox pisacıq çıxdılar. Bunu dedim, bir altdan yazıb ki, nə deməksin, ərəblər bizim qızlarla dedi. Hə, o deyirəm də, Allah qo deyirəm. O həmin o deyirəm də qarşı gətir, bir dənə yarımca saatlik tarqovu da saxla, dinən deyəm bu. Görmür. Yox, da indi işte birdən görməyibsə gəlsin, görsün də. Qaqaşdır, yəni baxırsan ki, təzə məzun olub. Burada hələ məzun şeyinin o şəkil çəkdirib, yəni hələ o dövrdə, hətta başa düşdünüz ya, plişkin hələ soğuq sular kimi istifadə edir bu adam. Bu adam gəlib mənə deyir ki, sən bu... Biraz tanıdandan sonra direktə qızlara patxod eləmişsiniz. Mən yox. Başa düşdün! O söhüş sömür, sən söhürsən, o eləmir sən isə. Hələ elə də deyir, mən yox. Hə, o özə bizə, bır eləcə. Direktimi izləmirəm də hər halda, mən öz direktimi biləm ona görə. Çox normal bir şeydir. Patxod biraz pis çıxır. Sən kimlə danışsan, kimlə... Patxod biraz pis çıxır, amma yəni... Yox, mən... Buradan mənə yazan qızlar atsın. Çıxdılar. Çıxdılar. Bir də söz var, bir yemirəm deyəndən qorx, bir də direktə patxod eləmirəm deyəndə belə bir şey var. Məncə olmalıdır, normaldır. Mənə dəyər verən adamlara həqiqətən də, yəni belə deyək, hətta bir ara skrinlar, zatlar da çıxırdı, amma utanacaq bir şeyim yoxdur da ki, yəni ifşa, mən ifşa olunduğum zadda belə. Çünki hamıya kim necə mənə gözəl dəyər verirsə, mən cavab yazıram. O belə eqolara, bomba, mən yazmıram. Cavab mən yazmıram. Patxod fon prosto... Yox, yox, sən... Onun strategiyası oldu. Başa düşdün necə? Çox sağ olun, zəhər belə. Mən məsəl üçün yazdım, o oğlanlı qızdı yəni. Kimsə yazanda mən mesajları oxuya bilirəm. Mənə az mesaj gəlir. Yəni, məsələn, buna çox mesaj gəlir. Niyə bilirsən? Sən mən yəni... Yox, faktor olaraq İnstagramda, məsəl üçün, baxıram da, mənə 10 mesaj gəlirsə gün ərzində, mən hamısını çatdırıb yaza bilirəm. Amma bu adama doğrudan dayanmır İnstagramı. Yəni, mən özüm görürüm ki, dang, bu adam çatdırmır. Çatdırdığı adamlara çox sağ olun, çox sağ olun, onu bilirəm ki. Sonda bizim həmişə elədiyimiz belə bir şey var. Bu cəmiyyətdə, bilirəm, onsuz çox etirazlarınızı edirsiniz, yazırsınız, pozursunuz, sözünüzü deyirsiniz. Amma belə düşünün ki, burada bugün bir dənə elə bir etiraz edəcəksiniz ki, sabah səhər o şey düzələcək bütün ölkədə, bizim cəmiyyətimizdə. O etirazınız nə olardı? Mən bir saat vaxt verin bizə. Məncə trek yazaq. Əgər doğrudan düzəldəcəksə, çox şey bir cümlə deyəcəksiniz ki, bu olmasın. Təhsil və Şəbnəm Tovuzlu. Məncə düzəlməlidir də yəni. Düzəlməlidir, olmasın. Yəni oxuyub savadlanıb, yəni biri olsa, yəni onlar görmək. Çox qarvanı zarafat edir. Yədə cavab edir, mən bəlkə zarafat dördüm. Mən ciddi şəkildə yəni. Yəni, təqiqət biz... Buyur, əsqan. Mən o qədər şey var ki, düzələsin. Təhsil bir İbrahim Borsalı zadı. Belə davam edirdi. Nə? Bir kəlmə deyəcəksən. Bilirəm ki... Qısa konkret təhsilin düzəlməyi lazımdır. Bunu hamı deyil. Natoniya xətrə deyirsən, neysən? Yox, yox. Elə
Dediyini dediğini ağzı da deyirlər. Nə bilim, səhiyyədə olan problemləri onu da demişik. Ya elə fikirləşin ki, olan IQ biraz. Demədiyiniz bir şey demirəm. Deyirsiniz elə fikirləşin ki, bir fantastik bir şeydir. Sabahdan düzələcək. Yəni bu doğrudan da bunu düzəltsək doğrudan da çox belə yaxşı ola bilərdi. Məncə də təhsil elə bir şeylərdən biridir. Yəni doğrudan da təhsil sabahdan dəyişsə 10 ildən sonra çox fərqli şeylər baş verə bilər. Həqiqətən savadlı olmaq. Həqiqətən savadlı olmaq. Yəni bilirsən nətər təhsildə əzbərçi olursan 680 bal toplayırsan, amma hobol olursan. Düzdürmü? Nə olursan? Hobol yəni dub olursan. Biri də var ki, elə adam var oxumuyor, amma onun savadlı olmaq söhbəti var. Savadlı olmaq. Sən universitetdə oxumamısan? Universitet zəhər heç. Ancaq məktəbdə orta təhsil. Sən Gəncə. Gəncədə nə memarlıq? Memarlıq oxumusan. Mən də inşaat oxumuşam. Görürsən ki, o da öz. O da öz. Mən də 5 ilə qutarmışam. Mən də fərqlənməklə sadlanacağım. Sən fərqlənməklə qutarmışam, mən yəni başqa cür fərqlənmişəm. Hamı 4 ilə qutarır, mən 5 ilə qutarmışam. Yəni elə fərqlənmişəm. Sizdə də papam evdəkilər demişdi ki, bunu oxu, elə oxumuşdun. Nə incəsənəti istəyirdin? Nəslimizdən artist mi çıxıb, hara gedirsən incəsənəti? Elə deyirsən. Sonra çıxdı da, nəsildən artist. Səndən sonra işlər rahatdır. Bizim nəslimizə var, dəstəxan var. Hə, doğrudan gedirsən. Yəqin ki, belə olar. Doğrudan da çox səmimi, çox qəşəng söhbət oldu. Doğrudan da indiyə qədər olanların hamısı ürəyimcə olub. Sizdə tamam fərqli oldu. Həm çox sevdiyim bir janrın adamlarısınız. Çox yəni, burada indi bir Şəbnəm Tovuzlu olsaydı o qədər. Bugündən... Axşam bir də gələsən ki, Şəbnəm Tovuzlu çıxıb sənə qalası qalır. Mən pis bir şey demədim ki. Sadəcə təsiri olsa daha yaxşı olar. Gəlin yığışaq. Yox, sən demə çox savadlı biriymiş şey. O qarapiyal üçün ələ salınmışlar. Gedirsən, sənə başlayır dərsini, ingilisində danışırız. Avropanı sənə xırdalıyır. Bir sayır da, Kipan, Çexiya, Praha qazan. Bir dənə belə söhbət çıxdı, müğənni coğrafiyanı bilməyə bilər, belə bir söhbət çıxdı. Amerikanı bilməmək. Yəni, uşağa desən, yəni, Amerikanı bilməmək. Amma bir dənə belə bir şey var ki, Amerikada yaşayan uşaq Azərbaycanı soruşsan, bilməyəcək. Mən bax onun şeyini eləyirəm, bax dərşəsiz deyir. Burada Elvini dəstəkləyirəm, bu Elvinin dediyi şey müxəlninin bilib-bilməmədiyi söhbət deyil. Ümumi cəmiyyətin savadlı və yaxud savadsız olmağınadır Elvinin iradı. Sadəcə nümunə olaraq. Okey, nümunə olaraq bunu misal çəkir. Bunu indi yenə də düzgün başa düşməyən onun tərəfdən alacaq, aaa kimdə ona söz deyirsən, min cürə şey olacaq. Yenə də... Sopraz olur. Amma belə bir şey deyim də... Mən əvvəl ki. Çox sağ ol. Sən qəşəyə söhbətə girəcəkdir. Oradan sonra qof deyir. Ən çirkin yeri. Mən Məmə kimi də söhbət qoydum. Danış, mən sözümü kəsmiş kimi oldum. Nə deyirdim, mən yadımdan. Amerikalılar bilmir Azərbaycanı. Bax, məsəl üçün, o Rusda zad var. Bir dənə fikirləş. Rusiyada hansısa bir dövlət işi və yaxud da Türkiyədə bir dövlət işi. Sənin türk dili bilməyin və yaxud da həmin ixtisası yaxşı nümunəsi olmağın yetərdir. Hansı halda vacibdir? Bir tərcümansansa və yaxud da xarici işlərlə bağlı nəsə əlaqən varsa, orada ingilis dili, ərəb dili, nə bilim nə, bütün dünyanın bütün o dövlətlərində var bir şey. Biz də inkişaf etmiş dövlət kimi. Burada mənə bir dənə şey çatmır ki, bu əslində bu sistemdə də deyil, ha. Bizim öz cəmiyyətimiz var. Bax, ruski yazıçılar, rus dilini bilən, elə bil ki, bu tam başqa cür bir quruluş var. Respublika kimi ayrılırlar. Budur, haralasan Azərbaycanlı. Dilin nədir Azərbaycanlı? Ana rus dilində danışır. Özü belə bir şey, yəni, dilində mən... danışırsansa qıcırsan, rus dilində danışırsansa qıcırsan. Bombasan, yəni hətta yəni... səbi elitni. Bu, amma hər alırsan Azərbaycanlısan. Mənə yəni çatmayan şey odur ki, çox dəhşətdir, biabırçılıq bir şeydir ki... Biz qırağdakini çox tez mənimsəyirik. Çox belə tez belə. Mənim dediyim şey odur da. Bab, yəni sən nə deməkdir burada? O Amerikada olsaydı, Şəbnəm elə bir şey bilməsəydi, bəlkə də o qədər qınanmazdı. Yəni Şəbnəmin həqiqətən savadlı olub olmamağı müzakirə olunardı. Onun Avropanın paytaxtı söhbəti müzakirə olunmazdı. Bizdə bilirsən necədir? Bu məsəl üçün rus dilli söhbəti var ha. Məsəl üçün öz dilinə olan hörməti yoxdur. Amma rus
tamam başqa cürdür. Başa düşdünmü? Yəni adi bir iş yerinə gedirsən, baxdarsan ki, məsələn Talib Yüzbəyov çox vaxtı toxunur bu mövzulara. Mən izləyirəm onları. Bu işdə baxırsan ki, rus dilini bilməyi və yaxud ingilis dilini bilməyi vacib deyil. Yəni o işə aidiyyəti yoxdur. Amma bilməlisən. Yəni o qədər bu işi şirkəti idarə edənlər, işçilər, idarə edir. Kimdir? Azərbaycanlılar da. Məsələn, polis bir şey düz eləmədi. O polis kimindir? Bizimkidir də, bizim vətəndaşıdır da. Yəni bizim hansımızınsa əmisi oğlu, xalası oldu, bizdən çıxan biridir. Kimisə nəyisə səhv eləyirsə, ümumi bizim özümüzdədir problemlər. Başa düşdünmü? Mən dediyim şey oldu ki, biz özümüzü düzəltməliyik. Fərdi yanaşmağı bacarmalıyıq, belə deyək. Bir daha həm sizə, həm onlara çox təşəkkür edirəm gəldiklərinə görə. Bir də xüsusi bir təşəkkürüm var. Biz burada biz sizdə indi reklamçı. Tanıtın Tarxı bəli. Biz hala mən o şeylər oturanmam şəmələ. Biz hal-hazırda yaxşı bu verməyib. Biz verəyimiz maddımızı. Necəsiniz? Biz hal-hazırda Play klubda yox. Hər zaman dəstək olan. Bizə zarafası çox dəstək olurlar. Yəni biz bu qədər vaxtlarını ayırırlar. Biz burada çəkiliş edirik. Pərdədən tanıyıram ki, artıq neçənci verilişdə burada çəkilir. Hə. Hər verilişi burada çəkilir. Bizə vaxt ayırırlar. Bugün buranın açılışı olacaq. Qalmaq istəyənlər qala bilərlər. Biz də çox vaxt özümüz burada oluruq. Yəni çaydan, kofedən içib. İçə bilərdim. İçə bilərdim. Amma zarar çox bir quru reklam oldu. Doğrudan yaxşı yer deyə. Sendviç verirlər. Verirlər. Hər şey verirlər. Hər şey. Hə? Bugün açılır da. Bugün axşam açılır. Açılsa mı veriləcək? Pomidor yumurta da var. Sönülünü gətiriləcək yəni. Bağışılıq deyil. Yox, heç bağışılıq deyil əksinə yəni. Pomidor yumurta məsələn 10 manatdan. Yo, o deyil, yox, o deyil. Mən elə bilirdim hansısa teatrın səhnəsində çəkilir bura. Bura əslində biraz da belə bir məqsədlə yaradılıb da, yəni ki, açıq mikrofon günləri olacaq misal üçün, yumoristlər, ya hansısa musiqi ilə belə deyimlər, qeyri-profesional məşğul olan insanlar öz istedadlarını 5 dəqiqə, 10 dəqiqə çıxıb səhnədə göstərməyə şansları olacaq. Ümumiyyətlə, bura biraz belə art üçün yaradılmış yerdir, daha çox belə. Çox bomba, mən bəyəndim. Mən də qəb oxuyum. Yox da dayı. Qeyri rəfsional dedin, oradan dedin. Sən. Çox təvazikar adam. Hə, elə ancaq elə danışır. Bütün nervlərimiz var. Allah, bir də. Bir də hamımıza təşəkkür edirəm. Çox sağ olun, ey əhli biz qrup.